Müharibə bitdikdən sonra Prezident İlham Əliyevin sərəncamına uyğun olaraq azad olunan ərazilərdə yenidən qurma işlərinin başlanması ilə əlaqədar işçi qrupları yaradılıb. Dəyimi istianla bağlı ilkin qiymətləndirilmə aparıldıqdan sonra bir sıra dövlət qurumlarının iştiraki ilə işlərə start verilib. Şəhərsalma və Arxitektura Komitəsinin əməkdaşları Şuşada şəhərsalmanın qiymətləndirilməsinə başlayıblar. Şuşa qədim bir mədəniyyət mərkəzi olduğu üçün tarixi memarlıq, mədəni abidələrin hazırki durumu qiymətləndiriləcək. Qeyd edim ki, Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin mütəxəssisləri tərəfindən Qarabağ bölgəsi üzrə əvvəlki dövrlərdə işlənmiş planlaşdırma sənədləri mütəxəssislər tərəfindən təhlil olunur, statistik məlumatlar toplanır və bütün işğaldan azad olunmuş ərazilər üzrə fəaliyyət planı müəyyənləşdirilməli idi. Yaşayış məntəqələrinin baş planları hazırlanacaq, mufassəl planlaşdırmaya keçiriləcək, şəhərlərin tarixi memarlıq siması və maddi mədəniyyət abidələri də nəzərə alınmaqla Yerli və beynəlxalq mütəxəssislərin cəlb olunması ilə inkişaf konsepsiyaları işlənəcək. Bu mənada Tarixi Şuşa şəhəri ilə bağlı dəfəsiz təkliflər var. Belə ki, Şuşa şəhərinin baş planının hazırlanması zamanı ən müasir şəhər salma tələbləri tətbiq edilməklə yanaşı, şəhərin tarixi hissəsinin milli qoruq kimi UNESCO-nun Ümumdünya Mədəni İrs siyahısına daxil edilməsi planlarda nəzərə alınacaq. İşqal olunmuş ərazilərdə içməli su təchizatı da davam etdirilir. Azərsu açıq səhmdar cəmiyyətinin mütəxəssisləri ilkin mərhələdə Daşaltı kəndinin içməli su problemlərini aradan qaldırıb. Hazırda qurumun mütəxəssisləri işlərini Şuşada davam etdirirlər. Şuşa şəhərindəki mövcud anbardan Reliyevçə yüksək nöqtədə yerləşən bina tikili və qorğulara suyun verilməsi üçün anbar sahəsində nasos stansiyası quraşdırılıbdı. Eyni zamanda nasos stansiyasını elektrik enerjisi ilə təmin etmək üçün generator quraşdırılıbdı və artıq Reliyevçə yüksəklə yerləşən nöqtə də suyun verilməsi e, təmin olunubdu. Eyni zamanda sizlə əsləşdirdiyiniz qurğuda istimara verilib və hal-hazırda e, fəaliyyət göstərir. Adi su səhmdar cəmiyyəti Şuşa şəhərində 24 saatlıq xidmət təşkil edib ki, qısa çatdırmaq istəyirəm ki, digər bir qrupumuz isə Hadrud şəhəri, Cəbrayil, Füzuli və Qubatlı şəhərlərindən südət satının təmin olma istiqamətində işləri davam etdirir. Bu şəhərlərə də suyun verilməsi təmin olunub. Avtomobil yolları Dövlət Agentliyi Suqovuşan və Talış kəndlərinə gedən tarixi yolların bərpasını davam etdirir. Çalı kəndindən Talış kəndinə qədər uzunluğu 8 kilometr olan yolun, həmçinin Talış kəndindən Tapqaraqoyunlu kəndini keçməklə Daşaltı Qaraqoyunlu kəndinə doğru 22 kilometr uzunluğu olan yolun inşası da planlaşdırılır. Qeyd edək ki, Füzulidən başlayaraq Şuşaya avtomobil yolunun çəkilməsi prosesi davam edir. Uzunluğu 101.5 kilometr olan yolun çətin relifə malik olan 2 hissəsində geniş miqyaslı işlər həyata keçirilir. Ona da bildirək ki, Ermənlilərin dağıdaraq yararsız hala saldıqları 2661 kilometr yolun hələ yenidən qurulmasına ehtiyac var.